Ukraynada neler baş verir? Canlı şekilde emektaşımız Mübariz Aslanov'un eşi de yardımcı Rusya ile bağlı diğer vacib haberleri təqdim edeceğim size. Mübariz, sabahınız hayırlı olsun. Hansı şehirdesiniz? Buyurun, eşidirik sizi. Sabahınız xeyir İslam. Ukraynada paytaxt Kiyev'deyim. Ötən gecə Kiyevdə və Kiyev vilayətində əvvəlki günlərə nisbətən sakit və sabit geçib. Amma buna baxmayaraq Ukraynanın Xarkov, Zaporojye, Donetsk vilayətlərində, demək olar ki, vilayətin bir çox yerlərində, o cümlədən Xerson vilayətinin bir neçə kəndlərində Rusiya ordusu tərəfindən artilleriya və raket zərbələri endirilib, müşahidə olunub. İtkilər var, dağıntılar var. Bununla bağlı yəqin gün ərzində konkret statistikanı açıqlayacaqlar. Eyni zamanda bildirilir ki, ötən gecə ərzində Ukrayna ordusu Rusiya məxsus 27 artilleriyanı və 7 uçuş pilotsuz uçuş aparatını məhv edib. O cümlədən Donetsk vilayətinin Bakhmut və Avdiyevka istiqamətində vəziyyət yenə də gərgin olaraq davam edib. Ukrayna ordusu əldən verdiyi Bakhmut şəhərini geri almağa cəhd edir. Biraz əvvəl siz də qeyd etdiniz, Rusiya ərazisinin Rusiya ərazisində Belqorod vilayətində Borisovka kəndində pilotsuz uçuş aparatı vurulub, zərbə endirib əraziyə, orada Rusiya ərazisində avtomobillərə zərər verib. Bununla bağlı Rusiya Azadlıq Təşkilatı adlı təşkilat məlumat yayıb Ukrayna ərazisində. Ümumilikdə vəziyyət əsasən Zaporojye və Donetsk vilayəti istiqamətində olduqca gərgindir. İslam xüsusilə Zaporojye vilayətində atom elektrik stansiyası ətrafında demək olar ki, vəziyyət nəinki Ukrayna üzrə, region həyatı üzrə ciddi təhlükəli bir vəziyyətə gəlib çatıb. Çünki oranın ən az bloklarından birinin partlaması böyük bir fəlakətə səbəb olacaq. Bu arada ötən günü axşam Ukrayna Təhlükəsizlik və Müdafiə Şurasının katibi Aleksey Danilov belə bir açıqlama ilə çıxış edib, bu xəbərdarlıq tərzində olan açıqlama ilə çıxış edib. O bildirib ki, Rusiyanın hətta konkret vilayətlərin adını da çəkib. Bildirib ki, Rusiyanın Voronej, Kursk kimi vilayətlərində insanların təhlükəsizliyinə təminat yoxdur. O bildirib ki, bu ərazidə Rusiyaya qarşı, Rusiyanın hazır ki, müharibə siyasətinə qarşı ciddi narazılıq var və hər an orada insanlar ayağa qalxıb orada vəziyyəti dəyişə bilərlər. Belə bir açıqlama ilə çıxış edib. İslam. Mübariz, ümumiyyətlə, bayaq danışdığımız məsələ ki, var idi. Rusiyanın Azadlıq Legionunun döyüşçülərinin Rusiyanın Belqrad vilayətində keçirdikləri əməliyyat çərçivəsində ölkənin moto atıcı rotası təxminən deyilənə görə 150 əskərdən ibarət olan bir rota məhv edilib. Məlumatınız var bu barədə? Burada elə məlumatlar yayılırlar. Bu, bilirsiniz, bu adətən həmən hərbi təşkilata yaxın telegram kanallara və yaxud da ki, onlarla əlaqəli olan hərbiçilərdən ən azı məlumat ala bilirik. Çox təəssüf ki, Ukrayna tərəfi nə rəsmi bir xəbər verir, nə rəsmi bir məlumat açıqlayıb bununla bağlı. Sadəcə olaraq 2 gün əvvəl Ukrayna Müdafiə Nazirliyinin Kəşfiyyat Xidməti, Baş Kəşfiyyat İdarəsi bir açıqlama yaydı ki, Ukrayna ordusu hərbiçiləri birbaşa burada iştirak eləmir. Bu, həmən təşkilatın fəaliyyətidir və salam. Bundan başqa heç bir açıqlama vermədi. Xəbərlər yayırlar, bildirirlər, gəh bildirirlər bir motatıcı diviziya orada məhv edilib, gəh bildirirlər ki, böyük bir tank hissəsi məhv edilib. Gəh bildirirlər ki, ümumiyyətlə, həmən hərbi təşkilat, Rusiya Azadlıq Hərəkatı, böyük bir Rusiya hərbi hissəsini orada demilitarizasiya edib, ümumiyyətlə, onları silahsızlaşdırıb onları, onların silahlarını hətta əldə edib, özlərinə götürüb və s. Bu kimi xəbərlər yayılıb. Amma bu konkret rəsmi bir mənbiyə söykənmədiyi üçün açıqlama və dəqiq fikir söyləmək olmaq. Aydındır. Təşəkkür edirik bu informasiyaları bölüşdüyünüz üçün. Uğurlar arzu edirik. Siz də özünüzü qoruyun, Mübariz. Əziz tamaşaçılar, Şərqi Avropa Bürosu üzrə müxbirimiz Mübariz Aslanov idi. Bir daha təşəkkür edirik. Son informasiyaları bizlə bölüşdüyü üçün, o cümlədən hazırladığı reportajları və digər materialları Baku TV-nin xəbər buraxılışlarından, gündəlik xəbər yayımından və o cümlədən sosial şəbəkə hesablarından izləyə bilərsiniz.